Gecəmizin ikinci döyüşü Məhəmməd Abdullayev 64 kilogram səcdələsində Zabif Şərmiyev. Zabif Şərmiyev. Buyur qardaşım, qazavat elə. İlk öncə hər kəs salamlayıram, burada olan bütün idmançılar salamlayıram və Motivator komandasına dərin təşəkkürlərimi bildirirəm ki, yəni belə bir gözəl təşkilat yaradılıb, idmançılarımıza dəstək olursunuz, idmançıları irəli verirsiniz, var olun. Allah razı olsun. Yəni özüm haqqında da onu deyə bilərəm ki, bu döyüşə yaxşı hazırlaşmışam, inşallah özümə güvənirəm, əziyyətim yerdə qalmaz inşallah. Gücdə olan qazansın, bütün idmançılarda uğurlar arzulayıram. Rəqib Zabih Şəmiyev məndən 14 il böyük olmağına baxmayaraq, profesional döyüşçü olmağına baxmayaraq, yəni mən ona meydan oxumuşam. Mənim də profesionalda ilk döyüşümdə özümə güvənirəm. Yəni heç kimlə də çəkinəcəyim yoxdur, qorxum yoxdur. Bundan sonra da belə olacaq, kim döyüşmək istəyirsə mən buradayım. Oğulsan. Sağ olun. Çox sağ olun. Bu təşkilatı, yəni bu təşkilatı yaradıbsınız, çağırıbsınız. Minnətdarım hamıza. Mən özüm Bakıda məşqəliyəm, masaldandır. Özüm də masaldandır, amma Bakıda məşqəliyəm. Bu özüm mənə yığdı ki, dedi, Instagramda belə bir təşkilatçı döyüş yaradıb, döyüşə dəvət edirlər. Mən sənə döyüşə dəvət edirlər, mənim vesimdə olarsan da döyüşək. Mən də döyüşü qəbul elədim. Dedim ki, döyüşürəm, problem yoxdur. Hasınadır və indi, şükür Allah, nə bilim, indi özünə güvənir, mənim döyüşlərimi də görüb o. Mən özüm kimboksda döyüşmüşəm, Uşusanda da döyüşmüşəm, Respublika çempion olmuşam. MMA-da döyüşmüşəm, 2-1-əm MMA-da. Mən onun döyüşünü qəbul elədim, dedim, özünə güvənirsənsə, laf yaxşı, laf gözəl, hazırlaşaq, yaxşı hazırlaşaq, yaxşı döyüş görsədək. Şükür Allahın, bugünkü gündə ki, gəlmişik, oturmuşuq. Danışırıq, şükür Allaha, sağ olun, Allah razı olsun ki, belə bir şərait yaradıbsınız, yığılışmışıq, danışırıq, döyüşürük, tanırlar inşallah. Güclü olan inşallah Allahın köməklə qalib olar. Sən özün bilsən də, indi biz yarışı ilk olaraq Astara'da yəni, keçirdəcəyik. O zonada sənin zonanda, Masallı, Astara, Lənkəran. İnşallah ki, öz yerindir də. Onlara da təsirlən ki, orada çoxlu əzərkeş olacaq. Sənin yəqin azərkeşlərin çox olacaq inşallah. Ancaq mənə gəlir ki, sənin o azərkeş sayı qorxuzan deyil də, düzdürmü? Yəni o ring özünü göstərəcək inşallah. Bəli. Allahın köməliyinə. Nəsə sözün var? Güclü olan qazansın. Güclü olan qazansın. Sizcə güclü kimdir? İndi ayda məsələdən hələcə ki, mən... Güclü birinci Allahdır. Heç kim güclüdür. Allah olsun. Güclü Allahdır. Məğlubiyyət də Allahdandır inşallah. Yəni kim güclüsə, kim texnikası yaxşıdırsa, o da qalib olsun. Yəni qabaqdan gəlmişdi eləmək istəmirəm. İnşallah görüşərik, 29-u görüşərik, görsədərik. İnşallah. Sən düzün deyirsən orada, yoxsa sən rüşvət verib eləməyibsən? 65-200. 300 artıq var. Altmış altı üç yüz. Gəlin, görüm, gəlin. Əsəbləşməyin, ha. Bir dənə normal bir dənə.